Nəftçalı rayonu Heydər Əliyev mərkəzində də Yeni Azərbaycan Partiyasının təsis edilməsinin 30 illiyinə həsr olunmuş tədbir keçirilib. Partiyanın 30 illik fəaliyyətini əks etdirən video çarx nümayiş olunub. Çıxış edənlər partiyanın qazandığı nailiyyətlərin əhəmiyyətindən və qarşıda duran vəzifələrdən danışıb. Bildirilib ki, Ümummilli lider Heydər Əliyevin Qurucusu olduğu Yeni Azərbaycan Partiyası şərəfli inkişaf yolu keçərək bu gün Prezident İlham Əliyevin rəhbərliyi ilə tarixi müvəffəqiyyətlər əldə edir. Sonda rayon təşkilatının həyatında fəal iştirak edən bir qrup partiya üzvlərinə fəxri fərman və partiya sıralarına yeni qəbul olunmuş üzvlərə vəsiqələr təqdim olunub. Tədbirdə səsləndirilən fikirlər Yeni Azərbaycan Partiyasının qazandığı uğurlar. Orada qeyd olunduğa görə dövlətimizin sosial iqtisadi siyasəti hər bir sferasında atılan addımları müsbət mənada ölkəmizin imicinə, vətəndaşlarımızın gözəl yaşanmasına ünvanlandığı bildirildi və bu bir daha sübut elədi ki, Yeni Azərbaycan Partiyası ümüxal partiyasıdır. Yeni Azərbaycan Partiyası dünəninin, bu günün və sabahın partiyasıdır.